Yeni Azərbaycan Partiyasının nümayəndələri 27 sentyabr anım günü ilə əlaqədar 2-ci Şəhidlər Xiyabanını ziyaret edib. Vətən müharibəsində canlarını qurban vermiş qəhrəman şəhidlərimizin xatirəsini ehtiramla yad edib, məzarlarının önünə güldəsələr düzüblər. Sonra Yeni Azərbaycan Partiyasının nümayəndələri Fəxri Xiyabanın önündə qurulan monitorda Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 27 sentyabr anım günü ilə bağlı Azərbaycan xalqına müraciətini izləyiblər. İkinci Qarabağ müharibəsi bizim şanlı tariximizdir. Şəhidlərimizlə fəxr edir. Eyni zamanda qazilərimizlə fəxr edir. Dövlətimizin başçının müraciəti alqışlarla qarşılanır. Daha sonra partiyanın nümayəndələri Fəxri Xiyabanda müasir müstəqil dövlətimizin memarı və qurucusu, xalqımızın ümumili lideri Heydər Əliyevin məzarını ziyaret edib, önünə əklil və güldəsələri qoyub. Ulu öndərin əziz xatirəsini böyük ehtiramla yad ediblər. Görkəmli oftalmoloq alim, akademik Zərfə xanım Əliyevanın da xatirəsi anılıb, məzarı üzərinə tərgüllər düzülüb. Yeni Azərbaycan Partiyasının nümayəndələri tərəfindən Şəhidlər Xiyabanı da ziyaret olunub. Əbədi Məşəl abidəsinin önünə əklil qoyulub, güldəsələr düzülüb. Bu anım gününün ilk növbədə biz vətən uğrunda canlarını fəda etmiş, şəhid olmuş, qəhrəmanlıq göstərmiş bütün qardaş və bacılarımıza ehtiramımızı bildirməklə yanaşı, eyni zamanda bugün Azərbaycanın tarixində bir dönüş nöqtəsidir. Azərbaycan məhz bu gündən çox əsrlik tarixi boyunca ilk dəfə olaraq öz ərazi bütövlüyünün təmin olunması üçün Ali Başkomandar Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev ətrafında sıx birləşərək öz haqlı mübarizəsinə başlamış və 44 günlük müharibə nəticəsində tarixi ədaləti və Azərbaycan ərazi bütövlüyünü təmin etmişdir. Tahir Budaqov qeyd edib ki, Azərbaycan dövləti və xalqı 44 günlük vətən müharibəsi nəticəsində tarixi ədaləti bərpa etdi. Düşünürəm ki, bu şanlı qələbəyə aparan yol məhz 93-cü ildə Heydər Əliyevin hakimiyyətə gəlişi ilə başladı. Məhz o dövrdən aparılan ordu quruculuğu, Azərbaycanın qüdrətlənməsi, inkişafı üçün görülən işlər, həyata keçirilən böyük layihələr, Azərbaycanın iqtisadi qüdrətini, eyni zamanda informasiya blokadasının yarılmasında, Azərbaycanın dünyada öz haqq işi üzrə mübarizə aparmaq üçün əsasların yaradılmasına, hüquqi bazanın yaradılmasında çox böyük zəhmətlər olmuşdur. Və xatirinizdədirsə, Məhz Heydər Əliyevin son çıxışı da Heydər Əliyev adını daşıyan sarayda bizim zabitlərimiz qarşısında olmuşdur. Təsadüfü deyir ki, Ali Başkomandan məhz qələbədən sonra ilk ziyarətini də Ulu Öndərin qəbrinə gələrək orada ata vəsiyyətinin yerini yetirilməyini fəxarətlə orada bildirdi. Vətən müharibəsinin birinci il dönümü ilə bağlı Yeni Azərbaycan Partiyası tərəfindən tədbirlər planının təsdiq olunduğunu deyən Tahir Budaqov vurğulayıb ki, partiyanın bütün yerli təşkilatlarında noyabr ayının ortalarına qədər silsilə tədbirlər davam edəcək.